Neşriyatı, 3. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 74, sual 3. Bu sualımız ardıcıllık bölmesine aittir. Bize bir figür verilmiştir. Figürün her bir küncünde müəyyən ədədlər göstərilmişdir. Diqqət etsək, görərik ki, figurumuzda 4 ədəd qırmızı rəngli hissə var, yəni xətt mövcuddur, 4 ədəd yaşıl rəngli xətt mövcuddur. Bizim diqqət edəcəyimiz məqam ondan ibarətdir ki, biz ədədlərimizə ardıcıl şəkildə, yəni 24-dən başlayaraq baxmırıq. Çarpar şəkildə baxırıq. Ona görə ki, burada əgər ardıcıllıq, normal ardıcıllıq olsaydı 24-dən başlayaraq 25-26 bu istiqamətdə ədədlərimizə baxsaydıq, o zaman rənglər fərqli olmazdı. Əgər burada rənglər fərqli verilibsə, demək bizə nəyisə bildirilmək istəyib, yəni bizə istiqamət verilib. Biz qırmızı rəngli hissələrə bir uyğunluq kimi baxaq. Sualdan sonraki ədədimiz və ən təpədəki ədədimiz 24 olduğu üçün 24-dən başlayaraq çarpar şəkildə, yəni bu istiqamətdə baxaq. 24 üstə gəl 4 bərabərdir 28-ə. İndi digər qırmızı hissəyə baxaq, bu hissəyə 26 və 30 ədədinə. Eyni qayda ilə 26 üstə gəl 4 bərabərdir 30. Yəni bu deməkdir ki, əgər ədədlərimiz qırmızı rəngli xətlə birləşdirilibsə, əvvəlki ədədin üzərinə 4 gəlirik, sonrakı ədədə əldə edirik. İndi isə yaşıl hissələrə nəzər salaq. 25 və 27 ədədlərinə baxaq. 25 üstə gəl 2 bərabərdir 27-yə. Gördüyümüz kimi, əvvəlki ədədin üzərinə 2 gəldik, sonrakı ədədə əldə etdik. Yəni, qırmızı rəngli xətt əgər üstə gəl 4-ü bildirirdisə, yaşıl rəngli xətt üstə gəl 2-ni bildirir. Və davam edək, sualımızı tapaq. Bu dəfə 26 və suala nəzər yetirək. 26-nın üzərinə 2 gəlməliyik, çünki yaşıl rəngli hissə, yəni ox, 2 üstə gəl 2-ni bildirir. 26 üstə gəl 2 bərabərdir 28-ə. Sualın yerində 28 ədədi yazılmalıdır. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.